yay, qış, fərq etməz. Yeni Yasamal Dadaş Bünyadzadə 169 ünvanında hava hər zaman yağıntılıdır. Məsələ ondadır ki, burada göydən yağan yağış deyil. Sakinlər və yolunu bu küçədən salan hər kəs mənşəyi məlum olmayan maye və tullantıların yağışına məruz qalırlar. İddiaya görə insanların üzərinə atılan zibillərin də, çirkabın da, bilavasitə problemlərin də mənbəyi bu iki böyük yaşayış kompleksidir. Açığı mənzərəyə baxanda insanın ağlına o gəlir ki, yəqin bu 21 mərtəbəli binanın bəzi sakinləri zibil konteynerlərinin icadından bixəbərdilər. Əks halda məişət tullantılarını küçədən keçənlərin başına yox, elə həmin konteynerlərə atardılar. Hələ bu harasıdır. Şikayətçilər deyir ki, vay o günə ki, binada yaşayan kimsə evini təmir etsin. Bu zaman daş, kəsək, nə olsa yüksəklikdən yerə buraxırlar. Nəticədə fərdi yaşayış evlərinin dam örtüyünə və küçədəki avtomobillərə dəfələrlə ziyan dəyib. Sadaladıqlarım sadəcə maddi zərərdir. Gecənin bir aləmi dəmir dam örtüyünə və ya küçənin ortasına düşən şüşə qabların ağır tullantıların yaratdığı bomba effektindən heç danışmıram. Sakinlərin sözlərinə görə səksəkədə yaşamaqdan daha cana doyublar. Amma binada yaşayanlar bu xoşa gəlməz əməllərindən nə doyur, nə də ar eləyir. İş o həddə çatıb ki, binanın birinci və ikinci mərtəbəsi, üstəlik iki yaşayış kompleksinin mərkəzi əməlli başlı zibil poligonuna çevrilib. Nə bilim, armaturdur, kubikdir, hər şey gəlir o şifirlərin üstünə. Nə qədər gəliblər, ölçürlər, hə, gəlib düzəldəcəyi dayı burada atan olmayacaq. Deyirəm, süz baxırsınız da, bir dənə kamera qoyun, özümüz üçün də qoyun. Biz də bilək ki, kim atır da bir cəmatımıza orada yey durun. Alibastırdır, betondur, sındırırlar, kərpicdir, atırlar. Tulkalardır, nə bilim, da nə əllərinə gəldi qızım, hələ bil ki, bu insanlar hələ bir hasarın obri tərəfinə atırlar. Fikirləşmirlər ki, o cür hündürlükdə insanın başına düşsə burada ölüm haqqısabı var da burada. Burada əvvəl naves var idi, baxaya düz ki, naves o zibillərin ağırlığından turbalar əyilib maşınların üstünə düşürdü. İndi navesi də çıxardıblar, ondan pis olub ki, parprestlər qırılır, nə bilim, cəmatın başına düşür, kim kim edisin. Şikayətçilər deyir ki, zibillər qalaqlandıqca məhəllə gəmirici və həşəratların məskəninə çevrilir. Digər tərəfdən çirkabın yaratdığı gölməçədən də istənilən növ canlıların baş qaldıracağından ehtiyat edirlər. Onların sözlərinə görə bir az yağış yağan kimi sanki Dadaş Bünyadzadə küçəsindən sel keçir. Payız-qış mövsümündə vaxtaşırı yaranan həmin mənzərəni sakinlərin qeydə aldığı video görüntü vasitəsilə görə bildik. Hazırda havanın isti olması vəziyyəti qismən düzəltsə də, yol boyunca su axıntısına rast gəlmək mümkündür. O ki, qaldı bu axıntının mənbəyinə, qoy bu barədə sakinlər özü danışsın. Bu yağış yağanda, xanım, burada su axır, bütün bura kimi gəlir, çıxır. Burada keçmək mümkün olmur yağış yağanda. Bu nə, suyudur bəs? Yuxarıdan yukarı sili suları hamısı, qurum suları, yağış suları, yağışlı suları. Gətirib buradan bura kanalizasiya qoşmanın dərinə, hamısı qalıb saxlayıblar orada, hamısı axır küçələrə. Bütün evlərə dolur, evlərin hamısı suyun içində olur. Bax, bu deyil bu borulardır, bax, ikisi burada, bir dənəsi orada, biri ondan o tərəfdə, hamısı bütün turbalar, yağış yağanda düz bura kimi su gəlir. Bütün cəmaat buradan keçən ailə var, uşaqlı var, məktəbli var, heç kim keçə bilmir. Qonşuların gününü qara edən daha bir problem bu kələkötür yollardır. Bura əsas yollardan biri olduğu üçün olduqca işlək küçədir. Heç vaxt asfaltlanmayan yoldan avtomobillərin bütöv şəkildə keçməyi az qala möcüzəyə çevrilib. Sakinlər deyir ki, küçə boyunca qırılıb tökülən maşınların ehtiyat hissələrini toplamaqdan artıq bezmişik. Təəssüf ki, burada hərəkəti məhdudlaşan təkcə nəqliyyat vasitələri deyil. Eləcə də evinə üst tutan insanlar əyri yollarda dəfələrlə yıxılıb xəsarət alıblar. O günlərdə anam gəlib keçəndə 4 gün bundan qabaq yıxılıbdı. Qıçısınıbdı. Şəhərin içində bir abırçılıq deyə belənçi yol olmur. Maşınlar yazıb keçir, tozu, torpağı hamısı var evin içində. Belənçi var, buradan bir dəfə maşın keçirir, ikinci dəfə buradan keçmir, yazıq var, qoxur. Deyir, bu nədir, şəhərdə yaşıyorsunuz, kənd buradan yaxşıdır, deyir. Sakinlər deyir ki, baş alıb gedən problemlərlə bağlı dəfələrlə binanı inşa edən Şərur MTK-ya müraciət ediblər. Lakin şirkət tərəfindən heç bir tədbir görülməyib. Elə biz də Dadaş Bünyadzadə 169 ünvanında üst-üstə qalaqlanan problemlərə aydınlıq gətirmək üçün ilk növbədə binaların məxsus olduğu Şərur MTK-ya yollandıq. Təəssüf ki, şirkətin məsul şəxsləri suallarımızı cavablamaqdan imtina etdilər. Xoşbəxtlikdən növbəti üst tutduğumuz ünvanda Yasamal Bələdiyyəsində bu başı bəlalı küçənin axışını alan problemlərə aydınlıq gətirdilər. Bələdiyyənin şöbə müdiri Rəşid Muradov bildirdi ki, mövcud vəziyyətdən xəbərdardılar.
Bir neçə ay əvvəl də bundan sakinlər qəbulumuzda olmuş, bizim mən şəxsən özümdə ünvanda olmuşam. Bəli, təbii ki, orada yol da yaxşı deyil. Həm də sakinlərin o MTK ilə bağlı biraz çətinlikləri vardı, müəyyən problemləri var ki, onun da indi MTK rəhbərliyinə də tapşırılıbdır, onlar da öz öhdəsinə düşək. Həllini yerinə yetirəcəklər. O yolun da ümumi asfalt vurulması, yəni o əsas gözlənilir ki, o tikinti ağır yüklü maşınlar oradan keçsin, qutarsın. Ondan sonra həmin yolda abadlıq işlərinin aparılmasını nəzərimizdə saxlamışıq, eləyəcəyik. Şöbə müdürü həmçinin sakinlərin kabusuna çevrilən zibil məsələsinə də toxundu. Hansı zamanda bugünkü 10-cu mərtəbədən, 8-ci mərtəbədən aşağı zibil atsınlar. Onunla bağlı biz MTK rəhbərliyinə xəbərdarlıq eləyərik. Ümumi bilab binya girişlərində elan deyibsələr ki, yolun küçəyə zibil atılmasın. İnzibat xətalar məcəlləsinə görə, əgər hər hansı bir şəxs zibili küçəyə atarsa, yol atarsa, onu aidiyyəti qurumlar tərəfindən, yəni təmizliyə nəzarət edən idarə tərəfindən o axtlaşdırılmalıdır. Həmin o MTK rəhbərindən birlikdə ki, o binanın 9-cu mərtəbəsindən, 8-ci mərtəbədən yerə zibil atan şəxslər müəyyənləşdirilməlidir. İnzibat xətalar məcəlləsinə görə də onlar cərimə gözlənilir. Binanın məxsus olduğu Şərur MTK açıqlama verməkdən boyun qaçırsa da, ümid edirik ki, Yasamal bələdiyyəsinin müraciətini nəzərə alaraq lazımi tədbirləri həyata keçirəcək. Bəlkə ondan sonra Dadaş Bünyadzadə 169-da yaşayanların kabusu bitər.